Azərbaycan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin reallaşmasında mühüm rol oynayır. Ölkəmizin layihənin ciddiliyini nəzərə alaraq investisiya yatırması bizə beynəlxalq arenada etibarlı tərəfdaş imicini qazandırıb. Azərbaycan həyata keçirdiyi nəqliyyat və logistika layihələri ilə Şərq-Qərb və Şimal-Cənub ticarət dəhlizinin ən strateji tranzit mərkəzlərindən birinə çevrilib. Ələtdə tikilən Bakı Beynəlxalq Dəniz Ticarət Limanı və Azad Ticarət Zonası, eyni zamanda artıq istifadəyə verilən Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə Şərq-Qərb ticarət dəhlizinin bütün həlqələri birləşdirildi. Şərq-Qərb nəqliyyat dəhlizinin ən əlverişli marşrutunu istifadəyə verən Azərbaycan, Şimal-Cənub nəqliyyat dəhlizinin imkanlarını da genişləndirməyə çalışır. Azərbaycanın bu təşəbbüsləri ölkəmizin qlobal müstəvidə yerini möhkəmləndirməklə yanaşı, tranzit potensialını da nümayiş etdirir. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov mövzu ilə bağlı yazdığı son məqalədə bildirib ki, Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması prosesində fəal rol oynayan Azərbaycan, Avrasiya coğrafiyasının mərkəzində mühüm nəqliyyat logistika qovşağına çevrilə bilib. Əli Həsənovun fikrincə, Azərbaycan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi layihəsinə qoşulmaqla ilk növbədə özünün həm Rusiya, həm də İranla quru sərhədinin əlverişli coğrafi xarakteristikasından səmərəli istifadə edərək üçtərəfli regional əməkdaşlığı inkişaf etdirmək və mövcud şəraitdən bəhrələnərək yeni-yeni dividendlər əldə etmək istəyir. Azərbaycan gələcəkdə bu istiqamətdə qonşu Gürcüstanın ərazisini və kommunikasiyalarını da işə salmaqla Şimal-Cənub və Şərq-Qərb nəqliyyat dəhlizlərinin inteqrasiyasını sürətləndirməyi nəzərdə tutur. Bundan başqa xüsusi qeyd edilməlidir ki, Şimal-Cənub nəqliyyat layihəsi Azərbaycan, İran və Rusiya ərazisində dəmir yolu əlaqələrinin, həmçinin bu ölkələrin tranzit və iqtisadi potensialının gücləndirilməsinə xidmət edəcək, beynəlxalq yüklərin bu istiqamətə daha çox miqdarda axınına təkan verəcək. Qeyd edək ki, Azərbaycandan keçən yeni marşrut Hindistan və Cənubi Şərqi Asiyadan Avropaya yüklərin 10-15% daha ucuz daşınmasına imkan yaradacaq. Süveyş kanalı ilə müqayisədə 800 km daha az məsafə qət ediləcək. Hazırki marşrut üzrə malların çatdırılma vaxtı 45-60 gündürsə, Şimal-Cənub dəhlizi vasitəsilə 14-20 gün olması gözlənilir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin eksperti Zaur Qardaşovun sözlərinə görə, Şimal-Cənub marşrutu üzrə 10-15 milyon ton yük daşınması planlaşdırılır və Azərbaycan tranzitdən çox böyük gəlirlər əldə edə bilər. Burada əsas məqsəd deməli uzunluğu 7200 km təşkil edən bir Hindistan, bir tərəfi Hindistanda başlayan, digər tərəfi Finlandiyada bitən bir dəmir yolu xəttinin qurulmasıdır. Haradasa 20-yə yaxın həmi körfəz ölkələri Çində daxil olmaqla artıq bu layihədə maraqlı olduqlarını bildiriblər. Beynəlxalq Nəqliyyatçılar Dərnəyinin sədri Fatih Şener də bu xəttin sərfəli olduğuna diqqət çəkir. Süveyş biliyorsunuz çox pahalı. Bizim məsələ 100 tır taşıyan gemimiz Özbekistan Süveyş üzərindən gittiğinde giriş dönüş 200-250 bin dolar para ödüyor. Tek yönde her tır başına 1250 dolar sırf Süveyş kanalına para ödüyor. Dolayısıyla Süveyş hızlı gibi görünse de çok pahalı bir taşıma modu. Şayet hakikaten güneyden gelen, Bender Abbas'tan gelen yüklerin veya Pakistan Gwadar limandan gelenler İran üzerinden Hazar'ı geçmesi bir seçenektir. Tek handikap Amerikanın İran ambargosu konusudur. Hazırda mövcud nəqliyyat dəhlizinin reallaşması üzrə işlər çox intensiv şəkildə gedir və Azərbaycan hissəsində proses artıq son mərhələyə qədəm qoyub. Dəhlizin önəmli hissəsi olan Azərbaycan-Rusiya sərhəddindən Azərbaycan-İran sərhəddinə qədər dəmir yolu istismara tam hazır vəziyyətə gətirilib. Şimal-Cənub dəhlizinin 175 kilometrlik Qəzvin rəşt hissəsinin tikintisi ilə bağlı İran tərəfi ilə danışıqlar aparılır və işlər başlamaq üzrədir. Azərbaycan bu dəmir yolunun tikintisinin maliyyələşdirilməsində də iştirak edir. Rəsmi Bakı İran tərəfinə bəhs olunan dəmir yolunun tikintisi və avadanlıqla təchiz olunması layihəsi üzrə 500 milyon dollar dəyərində kredit ayırmağı nəzərdə tutub. Səbuhi Turan, Mirəziz Mirəloğlu, ATV Xəbər.